Əziz izləyicilərimiz, son zamanlar ginekoloji estetik əməliyyatlara çox müraciətlər edirsiniz və bunu bəzən dəbdə olduğu üçün edilir kimi anlaşılır, amma əslində isə bu belə deyil. Bu problemləri yaşamayan qadınlar qəti şəkildə əməliyyata müraciət etməzlər. Bu hansı problemlərdir, hansı əlamətlərdir sizi narahat edən? Qadınlar cinsi əlaqədə çox zamanlar hava səsinin gəlməsindən utanaraq komplekslər yaşayırlar və ya xot cinsi istəksizlikdən, cinsi həzzin azlığından şikayətlənirlər. Cinsə əlaqədə çox genişliyin olması, çox sulanmanın olması səbəbindən əlaqədə heç bir həz hissinin olmamasından şikayətlənirlər və eyni zamanda bir çox qadınlar gigiyenik qaydalarına əməl etdikləri zaman yuyunma zamanı əllərinə çıxıntılı və yaxud girdə şəkilli bir törəmənin dəydiyini hiss edirlər. Bundan başqa qasıq üstü nahiyədə ağrılar, aşağıya dartılmış kimi sallanan ağrılardan şikayət edirlər və bu şikayətlərdən dolayı müraciət edirlər və biz onlara vaginoplastika əməliyyatını icra edirik və bütün komplekslərindən azad olurlar. Eyni zamanda dəbdə olan, belə deyim, dırnaq arası dəbdə olan ginekoloji estetik əməliyyatlardan misal göstərə bilərik labioplastika və hudoplastikanı Bu əməliyyatlara çox vaxt gənc qızlar müraciət eləyirlər. Ailəli xanımların da sayı az deyil, çoxdur. Onların müraciət etmələrinin səbəbi də dəb deyil. Səbəb nədir? Labiyoların həddindən artıq uzun olması, sallaq olması, qırıışıqlı olması. Bu vagina girişində olan, vulva nahiyəsində olan mikroorqanizmlərin artıb çoxalmasına səbəb olur. İltihabi prosesin artıb çoxalmasına səbəb olur. Sidik, cinsiyət sisteminin iltihablaşmasına səbəb olur. Bartalin kissinin yaranmasına səbəb olduğundan patientlərə çox diskomfort yaradır, qaşınma, göynəmə və iltihabın yaratdığı digər əlamətləri də verərək narahatçılığa səbəb olur və bu səbəbdən də onlar müraciət eləyirlər. Biz həmin patientlərin də labioplastika əməliyyatını icra edərək normal, səliqəli görünüş və quruluş verərək onları da komplekslərindən azad etmiş oluruq. Gənc qızlar və xanımlar, ginekoloji estetik əməliyyatlara ehtiyacınız varsa Buğurun bizə müraciət eləyə bilərsiniz. Müzik